Salam Əlbət və dəyərli kanal izləyicilərimiz. Xırdalanda Xəzinə Şahlıq Sarayının yaxınlığında 119 nömrəli marşrutun dayanacağının 100 metrliyində gözəl 4 otaqlı həyət evimiz satışa çıxır. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum isə evin həyətidir. Həyətinə maşın yerləşə bilir. Evin fasad üzü hava şəraitinə görə vurulmayıb, yağış olduğuna görə vurulmayıb. Rəngi, fasad üzrün rəngin hansı rəngi istəsəz vura bilərsiniz. Yəni qiymətə daxildir. Bura advaldır, gördüyünüz kimi dörd bir tərəfdə cüt daşına tikilib. Gözəl proyektdir. Keçək indi evin içərisinə. Evin girişi burdandır. Dəhlizi bu hissədir. Deməli, birinci mərtəbə bir qonaq otağı, mətbəx və sanitar qovşağından ibarətdir. Keçək qonaq otağına. Gördüyünüz kimi geniş qonaq otağı var. Qonaq otağında, mətbəxində pəncərəsi öz həyətinə baxır. İşıqlı mənzildir, işıqlı evdir, gözəl proyektdir. Bura mətbəxidir. Gördüyünüz kimi geniş mətbəxi var, mətbəx mebelindən əlavə rahatlıqla stol yerləşə bilir, çox genişdir. Bura ikinci mərtəbənin pilləkənidir. Solda belə bir dəhlizi var. Burada sanitar qovşağı yerləşir, birinci mərtəbədə olan sanitar qovşağıdır. Bunun da avadanlıqları yerləşdirilib. Keçək indi ikinci mərtəbəyə. İkinci mərtəbə isə 3 yataq otağı və 1 sanitar qovşağından ibarətdir. Qeyd edim ki, qaz, su, işıq daimidir. Kombi xətti çəkilib. İkinci mərtəbənin girişində sağda belə bir sanitar qovşağı yerləşir. Bura ikinci mərtəbənin dəhlizidir. Deməli, bura birinci yataq otağıdır ki, bu yataq otağından balkona çıxışı var. Hər otağa pəncərə düşür, işıqlı evdir, gözəl təmirli evdir. Dostlar, evin qiyməti 55 min manatdır, real alıcıya endirimdə olacaq. Bura ikinci yataq otağıdır. Dostlar, gördüyünüz kimi hər bir otağı bir-birindən genişdir, gözəl proyektdir. 4 otaqdan ibarətdir, sənədi qubcadır. Bura isə üçüncü yataq otağıdır. Dostlar, bir daha təkrarlayayım. Xırdalanda Xəzinə Şahlıq Sarayının yaxınlığında 119 nömrəli avtobusun dayanacağının 100 metrliyində gözəl 4 otaqlı tam təmirli həyət evimiz satışa çıxıb. Qaz, su, işıq daimidir. Kombi xətti çəkilib, qoşadaşla tikilib. Qiyməti isə 55 min manatdır. Real alıcıya endirimdə olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanala abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəsindən izləməyi unutmayın. Sağ olun.